Bu dəfə sadə və bir o qədər düşündürücü bir sualın izahına baxırsınız, ona görə izahı diqqətli şəkildə izləyin. Sualın şərtində verilib: Dünyanın ən hündür şəlaləsi hansıdır sualı idrak taksonomiyasının hansı mərhələsinə uyğun gəlir? Biz belə bir şey öyrənmişik ki, verilənlər arasından ən uyğununu, daha uyğununu, ən yaxşısını, daha yaxşısını seçmək Bloom idrak taksonomiyasının təhlil etmək mərhələsinə aiddir. Bu məntiqlə düşünsək, bu situasiyada ən sözün görüb sualın düzgün cavabını təhlil etmək kimi götürə bilərik. Belə etsək, yanlışlığa yol verəcəyik. Niyə görə? Çünki bu situasiyada şagirdin əzbərçi biliyi aktivləşəcək. Şagird vaxtı ikən kitabdan öyrənib ki, dünyanın ən hündür şəlaləsi Anhel şəlaləsidir. Və biz bu sualı şagirdə ünvanlayanda, şagird həmin əzbərçi, faktoloji biliklərini sadəcə yadına salacaq, xatırlayacaq və suala cavab verəcək. Ona görə bu sualın düzgün cavabı xatırlamaq mərhələsi olacaq. Bu tipli sualları görəndə məncə artıq səhv etməzsiniz.